Mən Həsən Obaraz Musoğlu, bildirirəm ki, Vəkillər Kollegiyasının üzvü vəkiləm. Və 23 iyul 2020-ci tarixdə Fuad Qəhrəmanın barəsində istintaq hərəkət aparılarkən mən ona öz razılığı ilə vəkil təyin olmuşam və o hazırda vəkiliyə müdafiəçisiyəm. Bildirmək istəyirəm ki, onun saxlanılan zaman və bütün istintaq hərəkətlərində mənim tutaşım və sərbəst ifadəsi alınmışdır və ifadəsini özü sərbəst şəkildə təqdim etmişdir. Və onun son zamanlar mətbuatda, sosial şəbəkələrdə bildirilir ki, o işgəncəyə və digər psixi zorakılığa məruz qalmasına bağlı məlumatlar yayılmışdır. Lakin qeyd etmək istəyirəm ki, onun bu yazılan məlumatlar hamısı dezinformasiyalardır. Heç birinin əsası yoxdur. Çünki mən bunun bütün istintaq hərəkətlərində müdafiəçisi iştirak etmişəm və bütün ifadəsində sərbəst şəkildə özü təqdim etmişdir mənim iştirakımla və hazırda da onun yanından çıxıram. Fuad Qəhrəman mənim müdafiəm altındadır və onunla konfidensial, başı saat həzərdə konfidensial görüş həyata keçirmişəm və o tam yaxşıdır, sağlamlıq durumu çox yaxşıdır və bundan sonra da hər bir istintaq hərəkətlərində mənim iştirakımla davam etdirir. Və onun hazırda da səhhəti çox yaxşıdır və bu yayılan məlumatlar hamısı da heç bir hüquq əsası yoxdur, dezinformasiya məlumatlardır.